Nəsib Onmurad Zakirovlu. Bizim kənddə problemlər çoxdur. Bizim kəndlə Göygöl rayonunun arasında 1 kilometr fərq var asfaltla kəndə girəcəyin. Neçə dəfə icra başçısının qəbulunda olmuşuq, o məsələni qaldırmışıq, baxacaq deyiblər, baxmayıblar. Ondan sonra bax bu işıqlarımız. Burdan belə nol fazdır. Tufqiyə çörəyə qoyurlar, çörək pişmir. Nol fazdır, deyin zəifdir. Ondan sonra bax bu yolumuz. Deyir, siz bayaq sual verdiniz ki, bu yola nə qayırıblar? Bu yola gətirib 2 maşın, 3 maşın xır tökürlər. Hərədən də 5 manat töhmət pulu alırlar ki, verməlisiniz, üstündə gəlsiniz. Töhfə pulu, ay sağ ol. Ondan sonra da bax odun problemimiz var. Qazımız yoxdur. Hamı gərmə yandırır. Onun özü bir xəstəlikdir. 21-ci əsrdə yaşayırıq. Şüməli suyumuz, prezidentimiz fərman verib ki, hər bir Azərbaycan vətəndaşı şüməli suyla təmin olunmalıdır, ən azı. Suyumuz da yoxdur. Yox dənə, yox dərəcəsindədir. Bax, bir saat, para saat gəlir, çək edə bilərsiniz. Hə, sonra ayrı Göygöl rayonumuza prezident İlham Əliyev pul ayırıb. 900 milyon pul ayırıbdır. Qazla bağlı. Hələ ki bir xəbər yoxdur. 700 milyon artizanla bağlı ayırıb. Ondan da hələ ki bir xəbər yoxdur. Neçə dəfə bu cahmat yığılıb getmişik Arif müəllimin qəbuluna. Arif müəllimin özünə şəxsən mən özüm icazə alıb danışmışam. Göygöl rayonumuzun icra başçısı. Hə, danışmışam, deyibdir ki, gedin hara deyirsiniz deyin, qaz mənlik dök. Ən azından onluq olmasa da bir bu cahmatın adına müraciət eləyə bilər də, ən azı bu 5 ildəmi, 6 ildəmi. Bizim kənddə 3 dənə küçə var. Mərkəzi köhnə küçələr. Bizə qaz oradadır. Ondan bəri də olan qazda cahmat öz cibinlə çəkibdir. O da elə çəkibdir ki, qırılır, ot gələndə keçə bilmir. Yəni bizim kənddə olan problem Göygöl rayonunun heç bir kəndində yoxdur. Ən problemli kənd budur. Rayonla da bizim aramızda 2 kilometr yol fərq var. Oğluyam, Mollacəl kəndinin sakiniyəm. Biz əsas da problemimiz birinci növbədə qazdır. Hamımızın evimizdə üzr istəyirəm böyüklərdən 3 dənə, 2 dənə, 5 dənə uşaqlarımız var. Hamısı məktəblidir. Yəni biz bu qazı çəkə bilmirik. Neçə dəfələrlə Azərqaz İstehsalat Birliyinə müraciət eləmişik. Baxmırlar. İcra başçısına dəfələrlə müraciət eləmiş, icra başçısı deyir ki, mənim ixtiyarım yoxdur, sizə qaz çəkməyə gedin, neft şirkətinə müraciət eləyin. Neft şirkətinə neçə dəfələrlə müraciət eləmiş, rəsmi sürətdə, yazılı sürətdə, ona da cavab verən yoxdur ki, belə bir qurum var, yoxsa belə bir təşkilat, ümumiyyətlə xəbər yoxdur. Xahiş edirik prezidentimizdən ki, bizə köməklik eləsinlər, biz qaz çəkək. Heç olmasa 65 ailədən artıq evlər qazsızdır hal-hazırda. Məhəllələrimizdə meyvə verən ağaçların hamısını kəsib odun kimi istifadə edirik. Gəlib qoyunun kərməsini yığıb gəlib peşdə yandırırıq ki, uşaqlarımız soyuqdan batmasınlar. İcra başçısına da deyirik, ərizə versin, bir kağız versin, gedək meşədən odun gətirmək, ona da icazə vermirlər. Yəni xahiş edirik, aidiyyəti qurumlardan bizə bu barədə kömək eləsinlər, biz qaz çəkək. Özümlə neçə dəfələrlə şəxsən özüm də görüşmüşəm, axırıncı səfər fevral ayında görüşmüşəm 2020-ci ilin. Tək mən yox, ümumiyyətlə, bax bu gördüyünüz qonşuların hamısı, 10-15 nəfər gedib qeydiyyatdan keçmişik, 4 nəfəri salıbdılar bizi qəbula. Yəni, vəziyyətimiz budur. Axar su barəsində də ümumiyyətlə, suyumuz gəlmir, ağaçlar hamısı quruyub gedir məhlədə. Sadəcə biz qazla gedəndə işığı dedik, işığı yönləndirdilər Azər işığa, gətirdilər əyriş stolpaları qoşdular, yarısı yıxılır, yarısı aşır. Quyularını öz vəsaitimizə qazdırmışıq, gətirib verir, dirəklərini basırıb çıxıb gedibdilər. Ona sudur, ümumiyyətcə bu barədə yoxdur demək olar ki. Yollar bərbat gündədir, qazdılar, su çəkdilər, yeni xət çəkdilər ki, yeni xət çəkirik, su gələcək. Bərbat günə qoydular, çıxdılar, gətirir, vəbşə yoxdur, yol da pis gündə. Yəni belə. Qazla da bağlı deyir ki, mən icra başçısını dəfələrlə qəbulunda olmuşam, gedib çəkilsə də gedə bilərik, özünlə də yəni canlı sizdən də gedə bilərik. Neçə dəfə demişik, Arif müəllim bu barədə bizə sadəcə olaraq qaz idarəsinin müdirinə zəng eləyir ki, vətəndaşların nə etmək lazımdır? Onlara deyir ki, biz göndərmişik, biz bura massiv, yeni yaşayış massivi kimi qeydiyyata alınıbdır. Cənab prezidentimiz də bu vəsait ayırıb yeni yaşayış massivlərinin qazlaşdırılmasına. Göygöl rayonunda ən böyük Mollacəli kəndidir, qazdan təmin olunası. Bir də Nadel kəndi var. İki kəndinkidir, yeni yaşayış massivində ən böyük yaşayış olan yerlərdir. Buna da yeni, cənab prezident pul ayırıbdır, yoxdur. O da
ayrılıb deyə adını eşidir, heç cənab prezident pul ayırıb və salam. Heç baxan yoxdur, heç gəlib maraqlanan yoxdur ki, siz harada yaşayırsınız. Vallahi indi onun biz özlərinə gedə bilərik, sizdən baraba gedib özlərindən soruşaq görək niyə baxmırlar? Biz də sizi kimi baxsaydılar heç sizə ehtiyacımız olmazdı. Bu boyda tədbirlər görülür dövlət tərəfindən. Bu məmurlar bu qədər qudurğanlıq, bu qədər nətər deyək, bu insanları belə bir həşərat kimi görürlər. Bu insan da Azərbaycan xalqının nümayəndəsidir. Ondan sonra sabahsı günü 2 dənə əsgər böyüdürəm mən. 2 dənə əsgər bu yolla gedər mi məktəbə? Söyüxdən büzüşüb, harada oxusun bu dərsi? Deyir, online dərs keçirilsin, telefon xətti yox, pul ayrılıb, gətdilər 2 dənə quyu qazdılar, sabahsız günü çıxdılar, getdilər. Güya ki, koronavirusla, hər yer işləyir də koronavirusla bağlı. Qardaş, has orqanlar bağlanıb ki, telefon xətti çəkənlər də işləmiyor günləri. Hələ, bu da yığılan cəhmatın yarısı boyda da, bax, bu da yığılan cəhmatın. Çoxu gələ bilmir, niyə gələ bilmir? Biri müəllimədir, biri mesestradır, biri bağçada işləyir, biri işinlə qorxudurlar. Olmaya, bilməyə, icraya qəbula gedərsən, olmaya, bilməyə şikayət eləyərsən. İşinlə qorxudurlar. Orada işinin xətri üçün yazıq neyinə məlidir? Gələ bilmir, zəhmətə qatışa bilmir. Yəni, pis vəziyyətdir, bax, burada pis vəziyyətdir. Saymamazlıq eləyər. Həm bizim kəndimizdə işləyən icra nümayəndələri, həm də ki, başçımız. Bizə üstdən aşağı baxırlar. Bir sözlə. Bax, yardıma ehtiyacı olan ailələrin elə 5-10% bax bu arxada görünən insanlardır. Sağ olsunlar. Televiziyada görürük, hələ ki, gəlib burada çıxmayıb. Qutu paylayırlar, içində ərzaq. Yəni, onu da versələr sağ olsunlar. Adam var, dərmana pulu yoxdur. Adam var, əmbaş almağa pulu yoxdur. Nə versələr, yəni, bax, bu arxada görünən cəhmatın içində həqiqətən də ehtiyacı olan insan çoxdur. Bəli. Bizim kəndi bayaq sual verdiniz, indi yadıma düşdü, qoy deyim ki, nə ilə dolanırlar. Bizim kənd cəhmatı, bax, burada daş kərxanası var. Təsəvvür edin, 21-ci əsrdə gev daş qırıb dolanırlar. Yəni, lazım olsa, bu palçıqdır. Maşınla gev oradan da çəkə bilərsiniz. 055 358 1287. Adım da Murazdır. Nəsib o Muraz. Qulyeva Şəndə Nəsib qızı. Bizim kətdə yəni ki, yollarımız bərbat haldadır. Telefon yoxdur. Düzdür, köhnədən olan evlərdə telefon var. Amma təcili xəstəmiz olanda harasa qaçmalıyıq. Belə şey burada, yəni özümüzdə olsa yaxşıdır də. Bu yolla nə iş, hansı bir iş görək? Yeriyək, təlif. Uşaqlarımız məktəbə gedir, boynunun kökünə kimi palçıq gəlir. Hazır bunu asfalt eləsələr, bizim də uşaq təmiz gedər, təmiz gələr. Suyumuz o cümlədən İlhamə dediyi, yəni təkrarın deməyinə yaramaz. Yəni bizim vəbşi bu teritoriya heç bir nəzarət olunmur. Axşama kimi, bax, xoş gedəm, sən axtarlandı. O cümlədən prezidentimiz deyir, kasıb ailələrə yardım verirəm. Yoxlayın, görün, bax, bu teritoriyada kimə yardım verilir? Kimə verilib? Bax, bircə dənə siyahını alın, götürün. Bax, hamısı cavan kadrodur, mənim 70 yaşım var. Mən buraya ora gedindən üzrə 5 dəfə nəfəsimi çəkirəm Allah. Hazır şəraitim yaxşı olardı, hə? İş yerləri olsa da bizlik deyil. Bizi çağırıb bir dəfə demirlər ki, gəlin orada. Şəxsən mənim oğlumu çağırıb demirlər ki, gəl işdə. Hər yeri, nətər dolanacağım? Dolanışımızı gedib orada evimizin yanında çəksədin, nəinki məni, nəinki onu, nəinki onu. Hamısının şəraitini görərdin. Nə zulümdən dolanırlar. Karantinədə görə dolana bilməyən kəsib ailələrə yardım verdilər. Hani kimə veriblər? 190 manat alan var. Öz uşaqlarımızdan da alan var. Ancaq o qutu-qutu paylayırlar. Heç bir cavan kadrolara, nəinki üzrə belə qocalara da vermirlər. 41-45 müharibə veteranına prezidentin özü dedi ki, aparıb ona yardım verilməlidir. Havaq verdi. Yeməsələr hamısını paylayarlar deyə. Yeyilməsə paylayar. 9000 bax axşamları deyə haqqızın dedi ayırdılar. Qoy görmün gəl çəkəcəklərmi? Nəinki qadımızı çəkəcəklərmi? Yox, heç bir gün ağlamırlar, ay oğul. Heç bir gün ağlamırlar. Bizim də cavanlarımız istəyir ki, getsin işləsin 5 qəpik. Evini dolandırsın, nəinki
geri kalan işini irəli çəksin. Başarmır. Akşama kimi fəhlə gedib iki dənə daşı üstə qorkuşmaya dalsın, akşam uşağını görəyini qazansın. İş yeri düz dünya doldu iş yerindən hanı? Çağırsın da ne çağırsın bak bu uşaqların hamısını desin ki gəlin burada iş var gedin. Özünküləri çəksin bax məktəbindən tutmuş, bağçasından tutmuş, idarəsindən tutmuş. Xahiş edirəm, yoxlanışım geçsin, gördüm. Onun biri yad adam işləyirmi orada? Mən çəksən iki dəfə xahiş eləmişəm hamısından. Ki xahiş edirəm, xəstə uşağı var da, 50 uşağı var. Bunu burada bir iş yeri, süpürgəçi verin. İş, cəmaata iş ayırmağa gəlmişsən oradan bura. Məşğulluq idarəsində bir cədəyə gəlinə iş verirlər, necə oldu? Qarantinə görə onu da verdilər. Əliyevə İlhamə Sultan qızı. Problemimiz ışıqdan, yoldan, qazdan. Suyumuz həftələrlə kəsilir, gəlmir, telefonumuz yoxdur. Tələbələr heç oxuya bilmir. Hamısını telefonla deyiblər, oxuya bilmirlər. Heç bir şəraitimiz yoxdur. Neçə dəfə də müraciət eləmişik. Getmişik şikayata, baxan da yoxdur. Telegramada vurmuşuq, yenə baxan yoxdur. Neçə dəfələrlə çəkiblər, heç keyf yerinə də çatmıyor. Bura Göygöl rayonunun Molla Cəli kəndi. Bir neçə dəfə gəlib düzəldiblər. Bu küçüyə heç girməyiblər, bizim bu küçüyə. Bir oradan bir küçəni girib düzəldiblər. Bir də suyumuz çəkəndə o suyun arxınca üstünü düzəldib gediblər. Ayrı heç bir şərait yaratmayıblar. Suyumuz belə gəlir. Həftələrlə, 3 gündən, 4 gündən bu su gəlmir. Bu su da 4 küçüyə baxır. Kəsilir, elə o 3-3 gündən gəlmir. Axar suyumuz da ki yoxdur. Heç çəkmişik, dünyanın pulunu tökmüşük, heç bura gəlib çatmır. Kəndin başında şərait yaradıblar özlərinə. Suvarma yoxdur. Ağacların hamısı quruyub. Gedək bax mənim məhləm. Kəsirib hamısı qurudu, töküldü, təzdən əkmişəm. Bax kim qoyun, heyvan saxlayıb ki ev gətirib yandırırıq, çör çöp, əlimizə nə keçir. Üzüm bağından çırpı gətirib yandırırıq. Bütün bu problemlərlə bağlı icra hakimiyyətinə neçə dəfə getmisiniz? Çox, çox getmişik. Çox. Qəbul edirlər sizi? Ediblər, baxıblar da, deyiblər də. Amma heç dəfə heç kim gəlmir. Gəlmir. Deyiblər, gəlib bir-iki dəfə də baxıblar. Su gələndə, onlar gələndə suyu ötürür, onlar gedəndə su kəsilir. Bizim də tabi zadımız yox idi ki onlara. Hə, qaza görə da. Deyir pul yığın, gələk çəkək, hansı pulla yığaq? İmkanımız yoxdur, harda işləyirik? 600 manat bir evə istəyir ki, 600 manat verək, gələk qaz çəkək. 600 manatı hamısı kasıb ailədir, cavan ailədir. 600 manat hardan alsın versin? İş yerindən, icra hakimiyyəti istəmir, qaz idarəsi istəyir. Kimin pulu var? Prezident də ayırdı da. Kimin pulu var, yoxlaya bilərsən. Gedib kimin pulu var, o çəkib qazı əyri, üyrü durbalarla. Aparıb məcburdu yandırır. Kimin də pul yoxdur beləcə qalıbdır. Elə biz də onu bilmək istəyirik, bu pul hara gedir. Bildirdən gəldi, ölçdü, püçdü küçələri. Dedi ki, gəlib qazı çəkiləcək. Onların deməyinə gərək qaz çəkiləydi. Hələ yoxdur.